Bugün sizin olduğunuz AXCB fəalı Fuad Əhmədlinin məhkəmə prosesidir. Ümumiyyətlə bir neçə dəfə burada məhkəmə prosesləri keçirilir və hər məhkəmədə də hakim təmin etməyibdir. Hal-hazırda bax indiki məhkəmədən nə gözləyirsiniz? Bilirsiniz, gözlənti həmişə var. Yəni hələ indiyəcən elə bir məhkəmə prosesi olmayıb ki, orada hansısa gözlənti olmasın. Dəfələrlə məhkəmələr olub, apellyasiyada da, ali məhkəmədə də, rayon məhkəmələrində də, ağır cinayətlər məhkəməsində də həmişə hansısa bir ümid olur olmağına. Amma indi nəsə bir xüsusi bir gözlənti mənə elə gəlir ki, olmalı deyil. Çünki nəyə görə olmalıdır, mən sadəcə başa düşmürəm. Bu adam bir aydan sonra, avqust ayının 18-də bunun 3 ili tamam olur, 4 il cəmi cəzası var. Amma indi herhalde ümid həmişə var, ümid ediyoruz. Ümid gözləyirik. Ümid edirsiniz ki, sən azad olunmadın. Ümumiyyətlə biz ümid edirik ki, yaxın müddətdə herhalde bütün siyasi məhbuslar azad olunmalıdır. Yəni bu bizim həm tələbimizdir, birinci gündən istifa tutulmamışdan da bugün də bizim tələbimizdir. Bu tək ümid deyil, bu bizim tələbimiz və inadımızdır. Azərbaycanda siyasi məhbus problemi bir dəfəlik həll olunmalıdır. Tək bir Fuadın çıxmağı ilə, ya kiminsə çıxmağı ilə bu problem həll olunmur. Ümumiyyətlə bu yanaşma dəyişilməlidir. Ümumiyyətlə siyasi məhbus ifadəsi Azərbaycanda olmalı deyil. Biz də bu Avropa ölkələri kimi buna bir tarixi fakt kimi, acınacaqlı bir fakt kimi baxmalıyıq. Amma öz dərdimiz kimi yox, şəxsi dərdimiz kimi yox. Məsələ budur. Ona görə də həm ümid edirik, həm də tələbimiz də qüvvəsində qalır ki, dərhal və qeyd şərtsiz azad olunmalıdırlar. İndi bunun necə nail olacaq, bu da hamımızdan asılıdır. Bu tək məndən asılı olan işdir. Zəfər bəy, bax hal-hazırda deməli apellyasiya məhkəməsində iş gedəcək birazdan. Bax bu məhkəmə prosesi iddia ərizəsi nə ilə bağlı verilibdir məhkəmə prosesi məhkəməyə? Deməli Suraxanın məhkəməsi vaxtından əvvəl azadlığa çıxmaqla əlaqədar olan vəsadəti təmin edəməmişdir. Həmən o məhkəmənin qərarı ilə bağlıdır. Orada da sonradan məlum olur ki, yəni qərar hətta məhkəmə başlayana kimi, Fuad Kürdaxanaya gətirilənə kimi hələ verilməmişdi. Sən demə qərara belə bir rəy əlavə olunub ki, müəssisənin xasiyyətnaməsi deyirlər, nə deyirlər? Güya hətta intihara meyillidir, güya dövlətçiliyə əleyhinə hansısa çağrışları edir, nə edir, mən bilmirəm. Yəni, bu haqda onun özünə də bir şey deyilməmişdi və yəqin ki, elə belə saxtakarlıq olduğuna görə o qərar ona verilməmişdi. Hətta yəqin ki, keçən məhkəmədə də bildiniz ki, qapalı konvertdə Fuadın şəxsi işini gətirdilər və hakim də vəkilin xahişinə ki, onunla tanış olsun, dedi ki, yox, bu məhkum sənədlərdir. Halbuki məhkumun şəxsi işi heç olmasa vəkil üçün məhkum ola bilməz, bu absurddur. Yəni bu işlə bağlıdır. Ümumi olaraq beynəlxalq təşkilatlar Fuad Əhmədlinin bu işlə maraqlanırmı? Fuad Əhmədli başqa siyasi məhbuslar kimi beynəlxalq təşkilatların siyahısındadır. Yəni bu, əgər maraqlanmaq ona deyirsə, hə, siyahlardadır. Görüşlərmi? Xeyr, heç bir görüş olmur. Və hətta onların nümayəndələri də gələndə istəyir Avropa Birliyinin komissarı olsun, istəyir insan hüquqları üzrə müvəkkil olsun, Avropa Parlamenti nümayəndələri olsun. Heç biri məhkumlarla, siyasi məhbuslarla görüşmürlər. Onların nəsə indi öz maraqları var, nəsə hansısa güya vətəndaş cəmiyyəti nümayəndələri ilə görüşürlər, kimlərlə görüşürlər, onlar çıxıb gedəndən bir neçə gün sonra və yaxud 10 günlər keçəndən sonra məlum olur ki, falan kəslərlə görüşüblər, nə danışıblar, nə ilə maraqlanıblar, hər halda məndə məlumat yoxdur bu haqda. Nə də onu deyə bilərəm ki, heç bir beynəlxalq təşkilatı nümayəndəsi indiyəcən nə Fuadla, nə də biz tanıdığımız hər halda cəhbəsi və inanclı məhbuslarla görüşməyiblər. İndi kimlərlə görüşüblər, öz işləri, özləri bilərlər. Vaxtından əvvəl şərti olaraq azad edilməsi ilə bağlı vəkilin müraciətinə baxıldı. Fuad Əhmədli heç bir əsas olmadan 4 il müddətinə azadlıqdan məhrum edilib və hal-hazırda faktiki nəinki cəzasının haqq etmədiyi cəzasının 3-2-sini çəkib, hətta 4-3-ünü artıq çəkməkdədir. Amma bugün məhkəmə
nümayiş etdirdi ki, İlham Əliyevin məhkəmə islahatı ilə bağlı apardığı söz-söhbət, o sərəncam söz-söhbətdən başqa bir şey deyil. Məhkəmələr repressiya mexanizmi olaraq qalır. Yenə də Fuad Əhmədlinin şərti olaraq azad edilməsi ilə bağlı müraciəti rədd edildi. Fuad Əhmədlinin bundan sonra da cəza çəkmə müəssisəsində saxlanması haqqında qərar verildi. Məhkəmədə aydın oldu ki, təkcə məhkəmələr yox, elə Ədliyyə Nazirliyinin penitensiar xidməti də repressiya alətinə çevrilib. Penitensiar xidmət hər şey eləyir ki, cəza çəkmə müəssisəsində saxlanılan insanların vəziyyəti pisləşdirilsin. Ən müxtəlif bəhanələrlə, təsəvvür eləyin ki, absurd bəhanələrlə orada cəza çəkən insanlar şərlənir, onlara töhmət verilir, cəza verilir ki, onların vaxtından əvvəl azad edilməsinin qarşısı alınsın. Məsələn, bugün məlum oldu ki, Fuad Əhmədliyə qarşı belə cəzalardan biri ondan ibarət olub ki, Məmməd İbrahimə qarşı ikinci saxta cinayət işi açılan zaman onun cəbalışının altından bıçaq tapmışdılar. Fuad Əhmədli bir neçə o demək cəza çəkmə müəssisəsində saxlanılan məhbuslarla birlikdə bu məsələni müzakirə eləyib. Nə deməkdir bu? Əsir düşərgəsidir bu? Gestaponun əsir düşərgəsidir, yoxsa Azərbaycan Respublikasının penitensiar xidmətidir? Niyə müzakirə eləyə bilməz? Niyə hesab eləyə bilməz ki, bu haqsızdır? Niyə hesab eləyə bilməz bununla bağlı məsələləri? Və buna görə adamı cəzalandırırlar və tamamilə süni əsaslarla cəza çəkmə müəssisəsində saxlanılan adamlar vaxtaşırı cəzalandırılır ki, onlara qarşı yüngül cəzalar verilməsin, vaxtından əvvəl azad edilməsin. Ümumiyyətlə, məhkəmə hakimiyyətinin bir məqamı da çıxır ortalığa bu məhkəmə proseslərində. Azərbaycanda əvvəla həddindən artıq çoxlu sayda azadlıqdan məhrum etmə cəzaları verilir. Niyə görə Azərbaycanda alternativ cəzalardan istifadə olunmur? Əsasən, ancaq elə onu bilirlər, filan qədər müddətə azadlıqdan məhrum etmə. Dünyanın heç yerində bu qədər azadlıqdan məhrum etmə cəzası tətbiq olunmur. İkincisi, həmin bu azadlıqdan məhrum etmə cəzaları maksimum həddə olur. Üçüncüsü, bu insanlar, xüsusən bu ağır cinayət törətməmiş insan, 4 il bunu haqsız yerə məhkum etmişsiniz. Niyə görə 3 ildən sonra o 3-də 1 ilə çıxmalı idi, buraxmamışsınız. 3-də 2 ilə çıxmalı idi, buraxmamışsınız. Şərti olaraq vaxtından əvvəl azad edilmə hüququ vardı, etməmişsiniz. Həmin o deməli rejim qaydalarının yüngülləşdirilməsi haqqında qanunverici ona tətbiq olunmalıdır, etməmişsiniz. Deməli ki, ölkədə məhbusların islah olunması, tərbiyə olunması siyasəti yox, məhbuslardan qisas alınması siyasət aparılır. Onları incitmək, ən müxtəlif bəhanələrlə onları incitmək siyasəti həyata keçirilir. Beləliklə, Fuad Əhmədli həbsdə qaldı. Siyasi məhbusların sayını bir nəfər də olsa azaltmaq fürsətindən hakimiyyət istifadə etmədi. Hakimiyyət mesaj verir ki, onun qətiyyən dəyişmək fikri yoxdur. O yalnız qorxu yaratmaq, vətəndaşlarından qisas almaq, vətəndaşlarına əzab vermək, vətəndaşlarının acısını, əziyyətini artırmaq yolunu tutub və bu şəkildə də Azərbaycan xalqı özü toparlanıb, dinc demokratik mübarizəsi ilə bu hakimiyyəti dəyişməyənə qədər dəyişmək, bunların özlərini dəyişmək fikri yoxdur. Bugünkü məhkəmədən verilən mesaj bundan ibarətdir. Hər şey olduğu kimi qalır, məhkəmələr də repressiya alətinə çevrilib, penitensiar xidmət də repressiya alətinə çevrilib və Azərbaycan xalqına qarşı qisas əməliyyatı davam edir. Deməli, bizim də mübarizəmiz davam etməlidir. Sağ olun. Kimi seçir?